Əziz dostlar, bilirsiniz də, ancaq eksklüziv ağaclar məndə olur. Bir dənə ağac gətirmişik. Bundan bir dənə də kim tez zəng vurdu, ona qismət olacaq. Boy 4 metr. Bu əməlli başlı ağaclar dostlar. Ağacımız adlanır İtalyan iğdəsi dostlar. Dışı da qalır yaşlı, həm dekorativlidir. Tamam, yaxından gəl. Bir dənə bu köklərini göstər. Bax, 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 buna bax. Əjdahadılar ha dostlar. Hər bir dipçədə yeşil ağaclardır. Kökün görsünüz. Yəni 100% zamaniyyətli ağacdır. Üstündə meyvəsi də 1 tona yaxın meyvəsi var ha. Bax, super, la bax. Xırda-xırda da hələ çiçəkdən yeni çıxıb bir meyvələr düşür. Görsünüz əziz dostlar. Güzel dolu meyvə, bax, böyük də. Hoppa, əjdaha. Təş bundan qurtarmadı ha. Kəş xanım o tərəfə. Bu da dostlar, Yapon iğdəsi. Bax, üzəri bol meyvə bunda. Görürsünüz maşallah, bax. Boyum çatmır, Yapon iğdəsi dostlar. Yəni ikinci də iğdəmiz var. Ha, bu da gözəl ağaclar harada var? Gəlin aparın da.